Bismillahirrahmanirrahim. Ed-Darsu Thamin, 8-ci dars. 4-cü cildin 8-ci darsındayıq. İsmul məf'ul. İsmi məf'ul. Dersimiz ismi məf'uldan olacaq. Minəs-sulasi. Yəni sulasi, yəni üç hərflilərdən. Yəni minəs-sulasi dedikdə üç hərfli dedikdə, yəni sulasi mücərrədi burada nəzərdə tutub, yəni heç bir əlavə hərfi olmayan, yəni üç hərflilərdən, yəni ismi məf'ulun düzəlməsini qeyd edəcək. Məsələn, əftəhül bəbə, qapını açıram. Əftəhül bəbə, yəni əftəhü feyli sulasi mücərrəd feylidir. Yəni əftəhül bəbə, qapını açıram. Ənə fətihun, mən açanam və yaxud da açıram. Fatih ismi faildir. Demişdi, sulasi mücərrədlərdə fail fa'ilun vəznində düzəlir. Fatihun, yəni mən açanam və yaxud da açıram. Əl-bəbu məftuhun, qapı açıqdır və yaxud da açılmışdır, və yaxud da açıqdır, yəni mənasında. Yəni ismi məf'uldur. İsmi məf'ullar demişdi, sulasi mücərrədlərdə məf'ulun vəznində düzəlir. Qapı açıqdır. Əxuzul kitabə, kitabı götürürəm. Ənə əxizun, mən götürənəm, yəni kitabı götürən mənəm. Əxizun, götürənəm, yaxud da götürürəm da kimdə tərcüm etmələr, mən götürürəm. Əl kitabu məxuzun, kitab isə götürüləndir. Yəni buradakı cümlədə kitab məf'uldur, yəni götürülən şey. Yəni deyir, kitabda yəni götürüləndir. Əqra'ul kitabə, kitabı oxuyuram. Ənə qari'un, mən oxuyanam. Əl-kitabu məqru'un, kitab isə oxunulandır. Əra'ul kitabə, kitabı qoyuram. Ənə vari'un, mən qoyanam. Əl-kitabu məvru'un, kitab isə yəni qoyulandır. Əktubu risalətə, məktubu yazıram. Ənə kətibun, mən yazanam. Ər-risalətu məktubun. Risalə, yəni məktub isə yəni yazılandır. Əktubu isməkə. Yəni deyir, sənin adını yazıram. Ənə kətibun, mən yazanam. Əl-ismu məktubun, ad isə yazılandır. Əsmə'u savtən. Əsmə'u savtən, yəni səsi eşidirəm. Ənə səmi'un, mən eşidənəm. Əs-savtu məsmu'un, səs isə eşidiləndir, məsmu'un. Əşummur raihətə, ətri iyləyirəm. Əşummu, yəni iyləyirəm. Ənə şəmmun, mən iyləyənəm. Ər-raihətu məşmumətun, ətir isə iyləniləndir. Ətir sözü qadın cinsində olduğuna görə burada məf'ulətun formasında gəlibdir xəbər. Ətir isə iyləniləndir. Əl-məsul kitabu, yəni kitaba toxunuram. Ənə ləmisun, mən toxunanam. Əl-kitabu məlmusun, kitab isə toxunulandır. Ər-kəbul xisanə, ata minirəm. Ənə rakibun, mən minənəm. Əl-xisanu mərkubun, at isə miniləndir. Əmuddu yədi iləykə, əlimi sənə uzadıram. Ənə məddun, mən uzadanam. Yədi məmdudətun, əlim isə uzadılandır. Əqtifu zəhrətən, gülü dərirəm. Ənə qatifun, mən dərənəm. Əz-zəhrətu məqtufətun, gül isə dəriləndir. Əkulu xubzən, çörəyi yeyirəm. Ənə əkilun, mən yeyənəm. Burada da fəilun vəznindədir. Sadəcə olaraq
Birinci kök harfi də həmzədir. Özündən sonra əlif gəlir. Yəni iki dənə əlifin ardıcıl gəlməsinə görə bu cümlə əkilu formasında olub. Ənə əkilun mən yeyənəm, əl-xubuzu məkulun. Çörək isə yeyiləndir. Əuddul-əqləmə qələmləri sayıram. Ənə əddun. Bunun da əsli adidun formasındadır. İki dənə dəl hərfi var. Adidun. Elə bir iki dənə dəl birləşib olub adun formasında. Ənə adun. Mən sayanam. Əl-əqləmu məududatun. Qələmlər isə sayılandır. Əhmilul kitabə. Kitabı daşıyıram. Ənə hamilun. Mən daşıyanam. Əl-kitabu məhmulun. Kitab isə daşınılandır. Əlbəsu qamisan köynəyi geyinirəm. Əlbəsu qamisan köynəyi geyinirəm. Ənə ləbisun mən geyinənəm. Əlqamisu məlbusun köynəyi isə geyiniləndir. Əsbiqu rafiqi. Rafiq sözü dost deməkdir. Yəni dostumu ötürəm. Əsbiqu ötmək, keçmək, səbəqə, yəsbiqu, əsbiqu da, yəni ötürəm, keçirəm mənasında. Ənə səbiqun, mən yəni ötənəm, keçənəm. Rafiqi məsbuqun, dostum isə ötüləndir, keçiləndir kimi. Və yaxud da ki, geri qalmış da deyə bilər. Yəni dostum isə geri qalmışdır, yəni geri qalandır, geri qalmışdır. Əsəlukə, səndən soruşuram, yaxud da sənə sual verirəm. Ənə səilun, mən soruşanam. Və yaxud da sual verənəm, soruşanam. Əntə məsulun, sən isə soruşulansan. Əşrabul məə, suyu içirəm. Ənə şəribun, mən içənəm. Əl-məu məşrubun, su isə içiləndir. Ərifu l-ərabiyyətə, ərəb dilini bilirəm. Ərifu bilmək, tanımaq mənası verir. Yəni, ərəb dilini deyir, bilirəm. Ənə ərifun, mən bilənəm və yaxud da tanıyanam kimi də deyə bilərik. Əl-ərəbiyyətu məğrufətun. Ərəb dili isə bilinəndir. Ətrukul kitabə, kitabı tərk edirəm, buraxıram kimi məna verir. Ətruku, yəni tərk etmək, buraxmaq kimi məna verir. Kitabı tərk edirəm və yaxud da buraxıram. Ənə tərikun, mən tərk edənəm və yaxud da buraxanam. Əl-kitabu mətrukun, kitab isə tərk olunandır və yaxud da buraxılandır. Uqaşşirul fəkihətə meyvəni soyuram. Burada uqaşiru mücərrəd fe'l deyil, məzid babında verilib. Uqaşiru fəalə vəznindədir. Ola bilər burada səhv verilib, çünki biz burada mücərrəd fe'llərdən keçirmişik ancaq. Bunun mücərrəd forması da var. Qaşara, yəqşiru, muzaridə yəqşiru və yaxud da yəqşuru, həm kəsrəli, həm də zəmməli ola bilər. Yəqşiru və ya yəqşuru, yəni qabığını soymaq mənasını verir. Yəni burada elə olsa, onda olacaq uqşiru və yaxud da uquşuru, yəni uqşirul fəkihətə və yaxud da uquşurul daha doğrusu uqşiru da yox, qaşara, əqşirul fəkihətə və yaxud da əqşurul fəkihətə, yəni meyvənin qabığını soyuram mənasını verəcək. Onun da ismi faili olur, qaşirun, burada da səhv yazılıbdır. Yuxarıda mən qeyd edeceğim. Qaşirun, yəni ənə qaşirun, yəni mən yəni qabığını soyanam. Əl-fəkihətu məqşuratun. Meyvə isə yəni qabığı soyulandır. Yəni qaşara özü də yəni soymaq mənasını verir. Əmsəhus-sikkin. Yəni bıçağı silirəm. Əmsəhus-sikkin, bıçağı silirəm. Ənə məsihun, mən silənəm. Əs-sikkinu məmsuhatun, bıçaq isə silinəndir. Əğsilu-saubə, paltarı yuyuram.
Ana gasilun men yuyanam, as-savbu mağsulun, paltar ise yuyulandır. Azuruke seni ziyaret edirem, ana zairun, bu da fethi olmalıdır, ana zairun men ziyaret edenem, ente mazurun, sen ise ziyaret olunansan. Burada harfin biri düşüb, çünki burada illə harfi var, yani o illə harfi düşübdü burada, o mef'ulun olub mef'ulun formasında olub, yani sen ise yani ziyaret olunansan. Azribule erra yera vururam, ana raribun men vuranam, ala erru mezrubetun, yer ise vurulandır. Min gayri sulasi, yani sulasi olmayan, yani üç harfli olmayan, yani mesela burada sulasi mezitlerden verecek. Sulasi mezit yani 3 harften əlavə hərfi də var. Yəni məsələn 4 hərf, 5 hərf. Məsələn uğliqul bəbə, qapını bağlayıram. Buna görə sulasi məzid babdır, yəni 4 hərfdən ibarət. Uğliqul bəbə əğləqədir bunun mənası, əğləqə, yuğliqu. Uğliqul bəbə qapını bağlayıram, ənə muğliqun mən bağlayanam, əl bəbu muğləqun. Qapı isə bağlıdır və yaxud da bağlanmışdır, bağlanandır, bağlıdır. Qeyd edim ki, sulasi mücərrəddən qeyrilər, yəni sulasi məzid, rubai mücərrəd və rubai məzid babların ismi fail və ismi məfulları muzari feilində, muzari feilinin muzari hərfi düşür. Məsələn, əğləqə, yuğliqu, yə hərfi düşür burada, muzari hərfi düşür, yerinə zəmməli mim hərfi gətirilir. Axırı da axırdan əvvəlki hərəkə, məsələn burada ləm hərfi kəsrələndikdə ismi fail olur, fəthələndikdə isə ismi məf'ul olur. Sonra da tənvinlə olur da, yəni deyir ana muğliqun, burada da muğləqun. Muğliqun ismi fail, muğləqun ismi məf'ul. Yəni mən bağlayanam, qapı isə bağlanılandır, yəni bağlıdır da deyə bilər. Qapı isə bağlıdır. U'ati kitaben, kitabı verirəm, ənə mu'atin, mən verənəm, əl-kitabu mu'atan, kitab isə veriləndir. Uğmiru ayni, gözümü yumuram, ənə muğmirun, mən yumanam, ayni muğmeratun, gözüm isə yumulandır. Göz qadın cinsindədir, ona görə xəbər qadın cinsindədir. Uxatibu sadiqi, dostuma xitab edirəm. Ana muxatibun, mən xitab edənəm. Sadiqi muxatabun, dostum isə xitab olunandır. Uqabbilu yədəhu, onun əlini öpürəm. Ana muqabbilun, mən öpənəm. Yəduhu muqabbələtun, onun əli isə öpüləndir. Usa'idu abi, atama kömək edirəm. Ana musa'idun, mən kömək edənəm. Abi musa'adun, atam isə kömək olunandır. Uhibbu validi, atamı sevirəm. Ata sözü həm valid, həm də ki əb formasında işlənə bilir. Atamı sevirəm. Ana muhibbun, mən sevənəm. Validi muhibbun, atam isə seviləndir. Atanavalu ta'ami, yeməyimi yeyirəm. Ana mutanavilun, mən yeyənəm. At-ta'amu mutanavalun, yemək isə yeyiləndir. Usabiqu rifaqi, usabiqu, yəni yarışıram, rifaqi, rifaq sözdə rafiq sözünün cəmidir, yəni dostlarımla yarışıram. Ana musabiqun, mən yarışanam. Vahum musabiqun, onlar isə yarışılanlardır. Nəsə belə bir mənadır. Uallifuka, uallimuka, sənə öyrədirəm. Ana muallimun, mən öyrədənəm. Əntə muallamun, sən isə öyrənənsən. Umsikul qələm, umsiku tuturam mənasındadır. Qələmi tuturam.
mumsikun, mən tutanam. Əl qaləmu mumsakun, qələm isə tutulandır. Unəzzifu thawbi, paltarımı təmizləyirəm. Ənə münəzzifun, mən təmizləyənəm. Əs-sawbu münəzzafun, paltar isə təmizlənəndir. Təmrinu dərsi səmin, 8-ci dərsin çalışması. Əcib əlil əsilətil ətiyyət, aşağıdakı suallara cavab ver. Həlil kitabu məftuhun, kitab açıqdır mı? Məftuh, yəni bu da ism məf'ulu, yəni açıq, açılmış, açıq. Kitab açıqdır mı? Həliz zəhrətu məqtufətun, gül dərilmişdir mi? Dərilib mi? Həliz zəifu məhmulun, zəif daşınılıb mı? Zəif, zəif, xəstə, halsız, güçsüz, yəni bu iki mənada da ola bilər. Yəni daşınılıb, məsələn, xəstə və yaxud da güçsüz daşınılıb mı mənasında. Həl ilə müfəkkiru mətrukun, müfəkkir fikirləşən, düşüncəli deməkdir. Yəni düşüncəli mətrukun tərk olunub mu? Yəqin ki, burada deməsi, yəni düşüncəli tərk olunub, yəni məsələn, düşüncəsini dalınca düşüblər, yəni belə bir şəkildə. Yəni, düşüncəli tərk olunub, buraxılmış, tərk olunmuş mənasını verir mətruk. Əəntə hamilun əm məhmulun, sən daşıyansan yoxsa daşınılan, buradakı ə sual həmzəsidir, əm də yoxsa mənasıdır, yəni sən daşıyansan yoxsa daşınılan. Hələ nafizatu muğləqatun, pəncərə bağlıdır mı? Muğləqatun. Hələ təamu məkulun, yemək yeyilib mi? Hələ mətaü məsruqun, mətaü fayda, mənfəət, bu kimi mənada verir. Həmçə mal mənası da var. Yəni mətə burada mal mənası olmalıdır. Məsruqun da oğurlanmış deməkdir. Yəni deyir mal oğurlanıb mı? Həli thawbu məğsulun, köynək yuyulub mu? Əəntə muğdin əm muğtan, sən verənsən yoxsa verilən? Muğdin verən, muğtan verilən. Muğdində o nöqtəsiz yədə düşür, amma burada isə yazılır muğtan da. İsmi məf'ul olduğu da yəd, nöqtəsiz yədə yazılır. Verilənsən. Əəntə səbiqun əm məsbuqun, sən ötən, səbiq, ötən, keçən mənasını verir. Sən ötənsən, keçənsən, yoxsa yəni ötülənsən, keçilənsən və yaxud da ki, geri qalmış deyə bilər. Yəni geri qalmışsan mı? Yəni geri qalıbsan mı? Əntə muəllimun, əm muəlləmun, sən öyrədənsən, yoxsa öyrənən? Əntə muhibbun, əm məhbubun, sən sevənsən, yoxsa sevilən? Əəntə zaribun əm məzrubun, sən vuransan yoxsa vurulan? Əəntə muxatibun əm muxatabun, sən xitab edənsən yoxsa xitab olunan? Əəntə musaidun əm musaidun, sən kömək edənsən yoxsa kömək olunan? Əəntə əkilun əm məkulun, sən yeyənsən yoxsa yeyilən? Əkullu muhibbin məhbubun, hər sevən sevilir mi? Hər sevən sevilir mi? Əkullu hamilin məhmulun, hər daşıyan daşınılır mı? Əkullu hamilin məhmulun, hər daşıyan daşınılır mı? Adada lüğət verilib. Əlməsu toxunuram, uxatibu xitab edirəm, qamisun köynək. Dərs burada sona çatdı. Salamat qalın.